Vətəndaşlar, Azərbaycan Respublikası dövlətinin xahişi ilə mən Lənkəran qəzasına dəstə göndərirəm. Vətəndaş müharibəsinə bir dəfəlik son qoymaq, qayda qanun yaratmaq, sizi dinc əhaliyə əzab verən zorakı dəstələrdən və qatillərdən azad eləmək işi bu dəstəyə tapşırılıb. Azərbaycanın ayrılmaz bir hissəsi olan qəzada məskunlaşmış bütün millətlərə ədalətli münasibət bəsləyən Azərbaycan qoşunları sizə qanun daşıyıcıları kimi göndərilirlər. Silahlı qüvvələrin himayəsi ilə ölkənin bütün sahələrinin idarə olunmasında təcili mülki idarə etmə bərpa ediləcək. Mən əminəm ki, siz özünüzdə Azərbaycan Respublikasının gələcək tam hüquqlu vətəndaşları kimi sülh şəraitində birgə yaşamağa möhkəm əsasının qoyulması marağındasınız və görəcəyiniz bütün tədbirlər ölkədə qanun qaydanın bərpa olunmasında, hökumətin bütün qanun əmrlərinin könüllü surətdə yerinə yetirilməsində və Azərbaycan Respublikası dövlətinin nümayəndələrinə öz xeyirxah münasibətinizlə imkan daxilində köməklik göstərəcəksiniz. Bununla bərabər, sizə əmin edirəm ki, Sovetlər, komitetlər və ya Muğan Respublikası adı altında heç bir sərbəst təşkilatların yaradılmasına yol verilməyəcək. Lənkəran qəzasında yeganə Azərbaycan Cümhuriyyəti hakimiyyəti tanınır və onun verdiyi qanunlara qulaq asmayan hər bir şəxs müharibə dövrünün qanunlarına əsasən qiyamçı kimi məsuliyyətə cəlb olunacaq. Dəstə rəisinin göstərişi ilə əhali silahları təhvil verməlidir. Kim əmri yerinə yetirməsə, hərbi səhra məhkəməsinin sərəncamına veriləcək. Xəbərdar edirəm, Rus əhalisinə qarşı hər hansı bir zorakılığa və soyğunçuluğa yol verməyəcəyəm. Çünki qəzada yaşayan bütün millətlərin nümayəndəsi kimi, onları da Azərbaycan Respublikasının vətəndaşı sayıram. Amma Rus əhalisinin şəxsiyyətinə və toxunulmazlığına təminat verərək, mən onlardan da yerli hakimiyyətin verdiyi qanunların yerinə yetirilməsinə əməl etmələrini tələb edirəm. Hər bir silahlı müqavimət ölüm cəzası ilə cəzalanacaq və belə hallarda qoşunlara amansız olmaları haqda əmr olunub. Bu və ya digər bəhanələrlə xalqı ordu və hökumət əleyhinə qaldıranları bu haqda xəbərdar edirəm. Mən də öz növbəmdə dəstə rəisinə əmr etmişəm ki, qoşunun əhaliyə heç bir xətər toxundurmaması haqda ölçü götürsün və dinc əhaliyə qarşı bu cür zorakılıq göstərən günahkarlar ciddi şəkildə cəzalansınlar. Azərbaycan Respublikasının Hərbi Naziri, Tam Artilleriya Generalı Səməd bəy Mehmandarov, General Leytinant Məmməd bəy Sulkeviç, 23 iyul 1919-cu il, Bakı şəhəri.